Sen hele bir zirvesen, külekler neyleyecek? Dünenim bugünüm sen, seninledir gelecek. Ne kadar Azerbaycan, ne kadar bu millet var. Ey der halkım diyecek, halk ey der söyleyecek. Ey der halkım diyecek, halk ey der söyleyecek. Sen bu çetin zamanda gücümüz, kudretimiz. Sen bizim bu dünyada en büyük servetimiz. Milletin imzası var imzaların içinde. Sana halaldır halal ürdü mehbetimiz. Sen ele bir zirvesen, külekler neyleyecek? Dünenim bugünüm sen, seninledir gelecek. Ne kadar Azerbaycan, ne kadar bu millet var. Ey der halkım diyecek, halk ey der söyleyecek. Ey der halkım diyecek, halk ey der söyleyecek. Sen ele bir zirvesen, külekler neyleyecek? Dünenim bugünüm sen, seninledir gelecek. Ne kadar Azerbaycan, ne kadar bu millet var. Ey der halkım diyecek, halk ey der söyleyecek. Ey der halkım diyecek, halk ey der söyleyecek. Ay, teşekkür ederim. Çok sağ olun İlgar müəllim, minnətdarıq. Sizi sevgiyle yola salırıq. Teşekkür ederim ki bugünümüzə, bugünkü mövzumuza ayrıca bir işıq gətirdiniz öz ifanızla. Çok sağ olun. Görüşmək ümidilə deyirik. Çok sağ olun bu əziz gündə. Çok sağ olun. Minnətdarıq. Çok sağ olun. Bizə yeni qoşulan əziz tamaşaçılar, əziz izləyicilərimiz, bir daha xoş gördük sizin hər birinizi. Bəli, az öncə İlgar Ömradovun oxuduğu nəğmənin təbirincə doğrudan desək, ulu öndərimiz, siyasi liderimiz elə bir zirvə idi, elə bir işıq, elə bir nur idi ki, o işıqdan, o nurdan hər birimizin taleyində pay var. O qələbənin, bütün əldə etdiyimiz qələbələrin belə deyək də, onurdan, o ışıqdan pay var. Bəli, Heydər Əliyevin müdrik kəlamları var. O hansı ki metodik vəsait kimi istifadə olunur. O ümumiyyətlə ana dilini bilməyənləri həmişə cahil hesab eləyirdi. Mən istəyirəm ki ana dilimizlə bağlı danışaq. Yəni ilk dəfə olaraq Azərbaycan dilinin dövlət dili kimi qəbul olması, yəni bu qərarı ulu öndərimizin sərəncamı ilə imzalandı. Bəlkə bir qədər bu barədə danışaq. Bu hələ 1978-ci ildə Azərbaycan Sovet Sosialist Respublikasının konstitusiyası qəbul olunanda bu məsələ o vaxt qalmışdı. Və siz bilirsiniz, bundan bağlı ulu öndərimizin bir neçə dəfə çıxışı oldu və orada da göstərdi ki, o vaxt Ukraynanın, deməli, dövlət dili, Ukrayna dili konstitusiyası alınmışdı.
Amma digər müttəfiq respublikaların dövlət dilinin konstitusiyada təsbit olunması məsələsində Moskva nədənsə qısqançlıqla yanaşırdı. Və əlbəttə o dövrdə Azərbaycanı dövlət dili kimi Azərbaycanın əsas qanunu olan konstitusiyasında təsbit etmək çox çətin məsələ idi. Çox böyük müqavimət var idi. Amma bütün bunlara baxmayaraq ulu öndərimiz bu məsələyə o vaxt nail oldu və 1978-ci il konstitusiyasında baxmayaraq ki, o vaxtlar biz Sovetlər Birliyinin tərkibində idik və aparıcı əsas dil rus dili idi. Amma buna baxmayaraq ana dilimiz Azərbaycan dili əsas deməli dövlət dili kimi bizim konstitusiyamızda təsbit olundu və 1995-ci ildə bizim artıq ilk milli konstitusiyamız qəbul olunanda da bu məsələnin, yəni dövlət dili məsələsinin adının necə olması problemi yenə ortaya çıxmışdı və dəfələrlə bilirsiniz ulu öndərimiz bundan bağlı həm prezident administrasiyasında, həm Milli Elmlər Akademiyasının rəyasət heyətində alimlərlə, dilçilərlə bir yerdə məsələn müzakirəsində nəhayət etibarilə belə bir qərar qəbul olundu ki, Azərbaycan dili türk dillər qrupuna, türk dillər ailəsinə mənsub olsa da, amma bizim dövlət dilimiz Azərbaycan dilidir. Biz kök etibarilə türk olsaq da, amma dilimiz Azərbaycan dilidir. Bu artıq əsrlərlə formalaşmış müstəqil bir dildir və bu dildə Azərbaycanın həm elmi, həm incəsənəti, həm mədəniyyəti hər şey inkişaf eləyir. Buna görə də bu dili qorumaq, bu dildə danışmaq hər bir insan, hər bir Azərbaycan vətəndaşı Necə ki, Azərbaycan vətəndaşı olmaqla ulu öndər demişəm, fəxr eləyir. Bir Azərbaycanlı olaraq öz dili ilə də fəxr eləməlidir, onu qorumalıdır. Xüsusilə nəzər almaq lazımdır ki, hal-hazırda dünyada gedən proseslər, bilirsiniz, indi dünyada müəyyən aparıcı dillər var. Yəni, Birləşmiş Millətlər Təşkilatının rəsmi dilləri var. Bu dillərdən sonra digər dillər gərək özlərini elə qorusunlar, elə inkişaf elətdirsinlər ki, bu dil təmizliyini qoruyub saxlaya bilsin. Bu dildə olan əsl o Azərbaycan sözləri işlənilsin, qalsın və... Yəni, qondarma fikirlər, sözlər gəlməsin, dilimizi çökməsin. O əcnəbi sözlərin çalışmaq lazımdır ki, əlbəttə Azərbaycan dilinə təsiri çox az olsun. Doğrudur. Ulu öndərimizin fikrinə qüvvət olaraq doğrudan da bizim ana dilimiz ana laylamızdır. Bizi danışdıran ana dilimiz, bizi danışan ana dilimiz, tanıdan tanıtdıran ana dilimiz, bu dilin müqəddəsliyini qorumaq fərd olaraq hər birimizin borcudur. Yəni, müxtəlif dillərdə, çoxlu dillərdə bilmək Yaxşı haldır, amma öz dilini qoruyub saxlamaq şərtilə. Birinci əsas əlbəttə ana dil. Ulu öndərim bu fikrinə də sizin vasitənizlə aydınlıq gətirmək istəyirəm. O söylür ki, demokratiya insanların şuurunda dəyişiklik deməkdir. Amma bu inqilab yolu ilə olmur, təkamül yolu ilə tədricən olur. Təbii. Sizcə nələr nəzərdə tutulur? Bilirsiniz, bu tamamilə düzgün fikirdir. Söhbət nədən gedir? Söhbət ondan gedir ki, məsələn, Avropada oturuşmuş dövlətlər var. Bu dövlətlərin 700 il, 800 il demokratik ənənələri var. Parlament tarixinə malik dövlətlərdir. Və təəssüf edirəm ki, həmin dövlətlərin rəsmləri Azərbaycan kimi dövlətlərin qarşısında məsələ qoyanda ki, biz əsrlər boyu keçdiyimiz yolu, demokratik ənənəni siz 30 ilə keçməlisiniz. Bu doğrudan da ağlasığa bir şey deyil. Əvvələ onu deyim ki, ümumiyyətlə biz təbiət etibarilə bir xalq olaraq, Azərbaycan xalq olaraq, Avropa dəyərlərini mənimsəyən bir xalqdır. Yəni, o mütərəqqi dəyərlər ki var, onu biz tez mənimsəyirik. Həqiqətən bu xalqın böyüklüyüdür. Amma eyni zamanda nəzərə almaq lazım ki, xalqın əsrlərdən boyu süzülüb gələn özünün tarixi ənənələri var. Bunları da biz qoruyub saxlamalıyıq. Yəni, bəzən görürsən ki, elə məsələlər meydana çıxır ki, bəzən Avropanın demokratik dəyər dediyi bir anlayış bəzən bizdə başqa cür qəbul olunur. Yaxud bizim əsrlər boyu süzgəcdən keçib gələn bir ənənəmiz Avropada başqa cür qəbul olunur. Yəni, bu vəziyyətdə biz el eləməliyik ki, həm Avropa Şurasının üzvü olaraq özlərimizə götürdüyümüz öhdəlikləri yerinə yetirək, amma eyni zamanda Avropadan olan həmkarlarımız da dərk eləməlidirlər ki, 20 ilə, 30 ilə, 40 ilə, bilirsiniz, oturuşmuş demokratik dövlət qurmaq mümkün deyil. Baxmayaraq ki, Azərbaycan artıq demokratik dövlətdir. Amma inkişaf yaxşıdır, milli yaddaşdan ayrılmamaq şərtilə. Təbii, Heydər Əliyevin ulu öndərin bir sözü də vardı. Bəli. Bir sözü də vardı, o deyir ki, demokratiya əvvəli olan, lakin sonu olmayan bir prosesdir. Və bu gün Avropada, yaxud Amerikada qitəsində heç kim deyə bilməz ki, biz artıq oturuşmuş demokratik dövlət qurmuşuq. Bütün dövlətlər özünü demokratik hesab eləyir. Amma bu demokratiyanın əvvəli var, sonu harada qutarır, məlum deyil. Yəni, bu bir prosesdir, nə qədər ki... Amma bu ad altında yanlış təsəvvürlərimiz də çox daxil, Ziyafət müəllim. Demokratiya adı altında bugün qəbul olunmayan, hə? Bəli, mən bayaq onu artıq qeyd elədim, sizin də onu üstü örtülü deyirsiniz, amma təəssüf olsun ki, bəzən
Mən artıq qeyd elədim, bizə qəbul eləyə bilmədiyimiz, xalqımızın mentalitetinə uyğun olmayan bəzi dəyərləri də bizi demokratiya kimi gətirmək istəyirlər. Mən hesab edirəm ki, bu da düzgün fikirdir, bu da düzgün addım deyil. Amma hər halda bunun üçün müəyyən bir proses getməlidir, müəyyən bir zaman getməlidir. Və bu tezlikdə birdən-birə, yenə deyirəm, bütün demokratik dünyada mövcud olan demokratik dəyərlərin 100% bütün dövlətlərdə oturuşmadığı bir halda bunu Azərbaycana gətirib demək ki, qarşımızda şərt qoymaq ki, siz bax bu məsələlərə tez bir zamanda nail olması, bu mümkün olan şey deyil. Siz bayaq tamamilə düzgün qeyd elədiniz. İnsan şüuru belə bir şeydir ki, burada inqilab eləməklə demokratiyanın birisi tam 100% oturtmaq olmaz. İnsanlar buna təcridən alışmalıdırlar, bu demokratik proseslər getməlidir, davam eləməlidir. İndi siz baxın, görün demokratiya adı altında şərq ölkələrində nələr baş verdi. İraq, Əfqanistan, Suriya, nə bilim, Misir, Liviya. Güya bu ölkələrə demokratiya gətirmək istəyirdilər. Amma nəticə nə oldu? Bütün dövlətlər dağıldı. Olan qalan nə qurmuşdularsa da hamısı dağıldı. Və əgər bu demokratiyadır. Qətiyyən deyil. Görürsünüz, bax, belə şeylər də olur. Ona görə də mən bayaq təsadüfən demədim. Demokratiya pərdəsi adı altında, insan hüquqları pərdəsi adı altında dövlətlərin daxil işinə qarışmaq və onun oturuşmuş dəyərlərini məhv eləmək bu ən böyük bəşəri cinayətdir. Ona görə yenə deyirəm, bizə bəzən demokratiya dərsi keçmək istəyirlər. Qətiyyətlə biz həmişə demişik. Bəyan eləmişik ki, bizə demokratiya dərsi keçmək lazım deyil. Biz demokratiyanın nə olduğunu çox gözəl bilirik. Bu yolla gedirik. Bizim yolumuz Avro-Atlantik məkandır, demokratiya yoludur. Biz demokratik hüquqi dövlət qururuq. Bunu vətəndaşlarımız da dərk eləyir, biz də dərk eləyirik. Amma bizim qarşımızda müəyyən şərtlər qoymaq ki, bu məsələlər çox tez bir zamanda həll olunmalıdır. Bilirsiniz, bu qəbul olunmaz məsələlərdir. Biz onsuz da yolumuzu bilirik, götürdüyümüz öhdəlikləri də bilirik Avropa Şurası qarşısında. Ona görə təəssüf eləyirəm ki, bax belə bu ad altında dövlətlərin daxil işlərinə qarışma halları baş verir. Doğrudur, amma elə həqiqətlər də var ki, inkarı var deyək. Ziyafət müəllim, mən istəyirəm ki, bu məqamada, bu mövzuya da xüsusilə toxunaq. Əlbəttə ki, mənim bir insan kimi, bir fərd kimi yetişməyimdə, cəmiyyətə mövqe qazanmağımda əsas bir səbəbi də təhsildən keçir. Bəli. Ulu öndərimiz təhsilə çox böyük önəm verirdi. O təhsil ki, insanların gələcəyinin təminatçısı hesab edirdi. Ümumiyyətlə, onun üçün bir dəfə müsahibələrin birində oxumuşdum, dinləmişdim bu fikri. Ən müqəddəs peşə, müəllimlik peşəsini qəbul edirdi. Yəni, biz həyatda bütün qazandığımız uğurlara görə müəllimlərə borclu olduğumuzu hesab edirdi. Təhsilimizdən danışaq. Bugün... Ulu öndərimizin belə bir kəlamı da vardı. Deyir ki, təhsil millətin gələcəyidir. Bəli. Həqiqətən belədir. Təhsilsiz xalq, təhsilsiz millət, təhsilsiz vətəndaşın əlbəttə gələcəyi ola bilməz. Ona görə... Siz uzun illərdir, sizin də pedagoji fəaliyyətiniz var. Bəli, yəni, sizin baxışınızdan təhsilə həm də baxmaq çox maraqlı. Mən sizə deyim, ümumiyyətlə, Sovet dövründən başlayaraq, Ulu Öndər Azərbaycanda hakimiyyətə gəldiyi vaxtlardan Azərbaycanda təhsilə çox böyük önəm verib. Əgər sizin yadınızdadırsa, o vaxtlar, deməli, 70-ci illərdən sonra, 1970-ci illərdən sonra SSR-nin müxtəlif şəhərlərinə, Moskva, Leningrad, Kiyev, Minsk, digər şəhərlərə deməli, Azərbaycandan tələbələr oxumaq üçün göndərilirdilər. Doğru. Bu, doğrudan da dövr üçün çox böyük bir tərəqqi bir prosesidir. Çünki həmin insanlar, həmin tələbələr, həmin məzunlar orada təhsil aldıqdan sonra Azərbaycana qayıdırdılar və aldıqları bilikləri burada artıq başlayıb tədris edirdilər, burada tədqiqat işləri aparırdılar və o zamandan artıq Azərbaycanın elmi formalaşmağa başladı. Azərbaycanda yüksək təhsil, yüksək elm formalaşmağa başladı və müstəqilliyimizin ilk illərində, daha doğrusu 1995-ci il konstitusiyası qəbul ediləndə, bu məsələnin də Azərbaycan konstitusiyasında təsbit olunmasına çox ciddi əhəmiyyət verdi ulu öndərimiz. Çünki təhsil elə bir fenomendir ki, o olmasa mən hesab eləmirəm, bilirsiniz, bu özdə evdən, uşaq baxçasından, orta məktəbdən başlamalıdır ki, insanlar təhsilli olsun, insanlar elmi gözəl dərk eləsinlər, təhsillidirsə, xarici dilləri öyrənsinlər. Ümumiyyətlə, dünyada nə proseslər baş verirsə, bunu ancaq təhsilin yolu ilə qəbul etmək olar. Elmi bilməyən yolu ilə qəbul etmək olar. Yoxsa təhsili olmayan xalq, əlbəttə ki, onun perspektivini mən görə bilmirəm. Bugünkü gəncliyin, ümumiyyətlə, istər təhsil baxımından deyirəm, istər dünya görüş, intellekt baxımından, sizi qanə edən mənzərələr çoxdur. Misal üçün, mən Bakı Dövlət Universitetində dərs deyirəm. Mən bugünkü gəncliyimizin parlaq gələcəyini görürəm. Bizim çox gözəl gəncliyimiz yetişir. Əsas budur. Əvvələ onu deyim ki, siz bilirsiniz, biz artıq bir neçə illərdir ki, Avropa sisteminə, Bologna sisteminə qoşulmuşuq və təhsil sistemində tətbiq olunan standartları Azərbaycana gətirmişik.
ve artık Sovet təhsil sisteminden farklı olarak standartlar biraz elbette başkadır, daha yüksek talepler koyulur. Ve bizim tələbələrimiz bunun öhdəsindən çok yaxşı gəlirlər. Mən bunu tam səmimi deyirəm. Elbette elə tələbələr var ki, onu hələ olduğu kimi dərk eləyə bilmirlər, qəbul eləyə bilmirlər. Bu da normal şey, bu da normal bir məsələdir. Buna da normal yanaşmaq lazımdır. Amma əksər tələbələrimiz hesab edirəm ki, bu təhsil standartlarını mənimsəyə bilirlər. Və yeri gəlmişdən təkcə bizim kafedradan son illər ərzində bir 20-30 nəfər uşaq deməli bizim kafedranın zəmanəti ilə xarici ölkələrdə oxuyur.